kezdin hüzdən mənə köp eləsin, xahiş edirik ki, uşaqlarını köp eləsin. Anasından xalqın mənim üçün yox, uşaqlarım üçün köp eləməyini istəyirəm, müraciət edirəm, kezdinizə mənə kömək olsun. Kanalımıza Axtafa rayon Xətay kənd sakini Ramilə Nağıyeva müraciət edərək bildirir ki, onların yaşam şəraiti çox bərbat haldadır. Heç bir yerdə maddi gəliri yoxdur. Ramilə xanım anasının və oğlunun xəstə olduğunu, onları müalicə etdirə bilmədiyini bildirir və lazımi qurumlara, xeyirxah insanlara müraciət edərək yardım istəyir. Mən Axtafa rayonu Xətay kəndində qalıram. Bu yaşadığımız yerdə iki körpə uşağım, bir də mən, bir də xəstə anam qalır burada. Yəni gördüyünüz gibi vəziyyət pisdir, dolanışımız yoxdur. Yəni külək vuranda ev uçur, şifirlər yəni oynayır, az qala şifir başımıza düşür, pollar uçur, düşür pis vəziyyətdədir. Yəni uşaqlar burada neçə dəfə yıxılıb. Yəni bərbat gündədir, inanın ki, çox pis vəziyyətdə qalırıq. Pis yerdir, bax beləcə yaşayırıq bu yerdə uşaqlar nəmişdir, içkolə qədər var hətta. Oğlumun əqli küsürü var. Yəni əqli küsürü üçün yəni maddələri aparıram yəni həkimə bir dəfə aparanda iki dəfə apara bilmirəm. Xahiş edirəm prezidentimiz mənə kömək eləsin. Kömək eləsin ki bu xəstə uşaqlara kömək eləsin. Maddələtdirə bilim ən azından oğluma. Pensiya almıram, sosial almıram. Xahiş edirəm sizdən. Yaşadığım yer bax buradır. İnanın ki çox pis vəziyyətdəyəm. Belə yəni acınamasız vəziyyəti sosial gəlmir kömək yəni anamın qulağı eşitmir. Yəni özləri görmür, zəifdir. Çox belə çətin vəziyyətdir məndə. Yəni inanan ki, işə girəndə uşağı qoyuram. Yanına qoca adamdır, uşaqla bacara bilmir. Yəni, mən xalqımdan kömək istəyirəm. Xahiş edirəm, yəni məni görən insanlar. Yəni birdən elə biraz yalan deyirəm. Yəni yaşadığım yer göz qabağındadır. Yəni bax, kızım göstər, yəni hər yer bax, bura gözlərin qabağındadır. Yaşadığımız yerlər, yəni çox pis vəziyyətdəyik, yəni. Şükür bu uşaqlarına çox çətindir. Yəni, bunu bilmirəm. Dolana bilmədiyim üçün də müraciət edirəm. Prezidentimizdən mənə kömək eləsin, xahiş edirək ki, bu uşaqlarına kömək eləsin. Yəni, xəstələndə pensiya alır. Pensiya ala bilmədiyi üçün də dolana bilmirik. Yəni, ən azından xalqın mənim üçün yox, uşaqlarım üçün kömək eləməyi istəyirəm. Müraciət edirəm, prezidentimizə mənə kömək olsun. Mənə kömək olmaq istəyənlər də, inanmayanlar da istəyirlər, demək olsan gelirlər, bax, yaşadığım yerdə. Toyla buradan yaxşıdır, inanın mənə. Hətta heç bir şəraitimiz, nə hamamımız yox, nə vanikimiz yox, nə qava evdə yürüq. Belə çox pis vəziyyətdəyik, çox qızımı müəllim yanına qoya bilmirəm, oxuya bilmir. İmkansızlıqdan, yəni imkansızlıqdan, yəni şeylər qalmışıq deyilər biz.